Heydər Əliyev fondunun dəstəyi ilə Azərbaycan Dövlət Aqrar Universitetində İsrailin Netafim şirkətinin müasir suvarma sisteminin quraşdırılması layihəsinin müzakirəsi aparılıb. Rektor İbrahim Cəfərov fəaliyyət əsl ocağında həyata keçirilən layihələr, o cümlədən meliorasiya və su təsərrüfatı tikintisi mühəndisliyi ixtisası üzrə yalnız dövlət sifarişli və ödənişsiz əsaslarla mütəxəssis hazırlığının mövcud vəziyyəti barədə məlumat verib. Tədris və elmi tədqiqat məqsədi ilə müasir suvarma sisteminin quraşdırılmasının vacibliyi barədə danışılıb. İbrahim Cəfərov quraşdırılacaq sistemin universitetdə mütəxəssis hazırlığının səviyyəsinin daha da yüksəldilməsinə, bunun aqrar sahənin kadr təminatına böyük töhfə verəcəyini qeyd edib. İsrailli nümayəndələr layihənin mahiyyəti, texniki iqtisadi göstəriciləri barədə ətraflı məlumat alıblar. İsrail ilə Azərbaycanın çox gözəl münasibətləri var. Bugün Gəncəyə səfərimizin əsas məqsədi kənd təsərrüfatı sahəsində əməkdaşlıq yaratmaqdır. Bu layihə vasitəsilə kənd təsərrüfatı sahəsində yeni mütəxəssislərin yetişəcəyinə, eyni zamanda suvarma sistemində böyük addımlar atacağımıza inanırıq. Nümayiş olunan layihə ilə tələbələr aqronomik aspektdən hidravlik hesablamanı, yeni texnologiyalarla tərəvəz sahələrində, meyvə bağlarında, istilik təsərrüfatı, sifatlarında uğurlu nəticələr əldə etməyi öyrənəcəklər. Bu sahə indi çox aktualdır. Hazırda Azərbaycanda kənd təsərrüfatı çox güclü inkişaf edir. Layihə tələbələrə imkan yaradacaq ki, əldə etdikləri bilikləri mütəxəssislərlə birgə öz ölkələrində tətbiq etsinlər. Dünyada bir çox sahələrdə təbiət resursları, xüsusilə su çatmır. Belə yerlərdə resurslara qənaət ediləcək. Az sərfiyyatla böyük nəticələr əldə olunacaq. Görüşdən sonra qonaqlar universitetin maddi texniki bazası ilə yaxından tanış olub, layihənin icra olunacağı yerə baxış keçiriblər.